إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه وسلم. أما بعد، bugünkü dərsimizdə Əl-İmanu bir-Rusul, elçilərə, rəsullara iman barədə danışacaq və Şeyx İbn Hüseymin rəhməhullah belə başlayır: Ər-Rusul cəm'u rəsul, bimənə mursəl, ey məb'uthun bi ibləği şey. Rusul sözü rəsul sözünün cəmidir, yəni rəsullar, elçilər və bunun da mənası göndərilmiş deməkdir. Yəni, nəyisə təbliğ etmək üçün, çatdırmaq üçün göndərilən, göndərilmiş. وَالْمُرَادُ هُنَا مَنْ اُوحِيَ اِلَيْهِ مِنَ الْبَشَرِ بِشَرْعٍ وَاُمِرَ بِتَبْلِيغِ Və biz elçi, rəsul deyəndə məqsəd nədir? O insan ki, Allah tərəfindən hər hansı bir şəriətlə göndərilib və o şəriəti insanlara çatdırmağa əmr olunub. Yəni, o şəriəti təbliğ etməklə əmr olunub. Və əvvəlur rusuli Nuhun əleyhissəlam və axiruhum Muhammedun sallallahu aleyhi və səlləm. Elçilərin birincisi Nuh, sonuncusu isə Muhammeddir sallallahu aleyhi və səlləm. Qala Allahu Teala: İnna awhayna ileyka kama awhayna ila Nuhin və nabiyyin min ba'dih. En-Nisa surəsi 163-cü ayədə Allah Teala buyurur ki: Həqiqətən biz sənə vəhy etdik Nuha və ondan sonraki peyğəmbərlərə vəhy etdiyimiz kimi. Bu ayədə biz başa düşürük ki, ilk elçi Nuh əleyhissalamdır. Və fi sahih el-Buxari an Anas bin Malik radiyallahu anhu fi hadisi şəfaə ennə-nəbiyyə sallallahu aleyhi və səlləm zəkərə ennə-nəsə yətunə ilə Ədəm. Sahih Buxari-də keçən hədistə, Anas radiyallahu anhu rəvayət elədiyi hədistə, şəfaət hədisində peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İnsanlar qiyamət günü Adəm əleyhissalamın yanına gələcəklər. Liyəşfə ələhum, onlara şəfaət etsin deyənə. Bu, məşhur şəfaət hədisidir. İlk olaraq Adəm əleyhissalamın yanına gələcək insanlar ki, onlar üçün şəfaət etsin. Fəyətəziru iləyhim və o onlardan etizar edəcək, yəni razı olmayacaq. Və yəqul, itu Nuhən, əvvəl rəsulin bəəthəhullah. Onlara deyəcək ki, Nuh əleyhissalamın yanına gedin, Allahın göndərdiyi ilk elçinin, ilk rəsulun. Yəni, burada da hədisdə görürsünüz keçir ki, Adəm əleyhissalamın dilindən ki, ilk rəsul, elçi Nuh əleyhissalamdır. Və zəkərə təməməl hədis. Və hədisin tamamını da, axırını da zikr edir. Yəni, bizdə burada uzun hədisdən lazım olan hissəsi budur ki, burada varid olub ki, Nuh əleyhissalam ilk elçidir. وقال الله تعالى في محمد صلى الله عليه وسلم ما كان محمد أبا أحد من رجالكم ولكن رسول الله وخاتم النبيين. Bu da Əhzab surəsində Allah Teala buyurur ki, Muhammed sizin birinizin, sizin kişilərinizdən birinizin atası deyildir, lakin o Allahın elçisi və peyğəmbərlərin sonuncusudur. Və peyğəmbərlərin sonuncusu o deməkdir ki, elçilərin də sonuncusudur, çünki hər bir elçi, hər bir rəsul peyğəmbərdir. Lakin hər bir peyğəmbər elçi, rəsul deyil və bunun da təfsilatı inşallah yəqin ki, gələn dərslərimizdə, bunların ikisinin arasındakı fərq gələn dərslərimizdə yəqin ki, inşallah gələcək. Və fikir verirsəz, Şeyx İbn Hüseymin Nuh əleyhissalamın ilk rəsul olması və Muhammed sallallahu əleyhi və səlləmin sonuncu rəsul olmasına bu üç dəlillə bizə bildirir. Sonra da buyurur ki: "Vəlem təxlu ümmetun min rasulin yeb'athuhu Allahu Teala bi şətin müstəqilletin ila qavmihi au nabiyyin yuha ileyhi bi şəriəti men qablahu." Deyir ki, elə bir ümmət olmayıb ki, Allah Teala ya onlara öz müstəqil şəriəti ilə bir elçi göndərməsin və ya ondan qabaqki elçinin şəriətini təbliğ etməyə əmr etdiyi bir peyğəmbər göndərməsin. Yəni, hər bir ümmətə peyğəmbər və ya elçi göndərilib. Elə bir ümmət olmayıb ki, onlara elçi və ya peyğəmbər göndərilməsin. Bəzi ümmətlərə yenidən şəriət verilib,
Allah Taala göndərir onu müstəqil bir şəriətlə, necə ki Muhammed sallallahu əleyhi və səlləmin şəriəti müstəqildir və ya Musa əleyhissalamın və s. Yəni ilk olaraq, müstəqil olaraq bir şəriət nazil eləyir və onu insanlara çatdırmağı əmr edir. Və ya bəzən başqa peyğəmbərlər göndərir, özlərindən əvvəlki gələn peyğəmbərin şəriətini insanlara çatdırmağı, təbliğ etməyi əmr edir. Necə ki, Bəni İsrailin bilirsiniz ki, çox peyğəmbərləri olub. Amma Musa əleyhissalama göndərdiyi şəriəti başqa ondan sonra gələn peyğəmbərlər nə edib? İnsanlara təbliğ edib. Ona görə də şeyx deyir ki, "Əv nəbiyyin yuha ileyhi bi şəriəti mən qabləhu li yücəddidəhə." Yəni bu peyğəmbərlər hansı ki, özlərindən əvvəlkilərin şəriətlərini təbliğ etməyə göndəriliblər. Onun da məqsədi nə olub? Li yücəddidəhə, yəni onları təzələsin deyə. Yəni əvvəlki şəriəti təzələsin deyə insanlara göndəriliblər. Qala Allahu Taala: "Və laqad ba'asna fi kulli ummatin rasulan an ya'budullaha və ictanibut tagut." An-Nahl surəsi 36-cı ayədə Allah Taala buyurur ki, biz hər bir ümmətə Allaha ibadət edin və tağutdan çəkinin deyən bir elçi göndərdik. Və qala Taala: "Və in min ummatin illa xala fiha nadir." Fatır surəsi 36-cı ayədə buyurur ki, elə bir ümmət yoxdur ki, ona nəzir, yəni qorxudan xəbərdar edən gəlməsin, yəni peyğəmbər gəlməsin. Və qala təala: "İnna anzalna at-taurata fiha hudan və nur, yahkumu biha an-nabiyyuna alladhina aslamu lil-ladina hadu." Əl-Məidə surəsi 44-cü ayədə Allah Taala buyurur ki, həqiqətən biz Tövratı nazil etdik, onda hidayət və Nur vardır. Allaha təslim olmuş peyğəmbərlər yəhudilər üçün onunla hökm verirdilər. Yəni peyğəmbərlər görürsüz cəmdə deyir. Yəni Musa əleyhissalam və ondan sonra gələn bir neçə peyğəmbər məhz Tevratla hökm verirdilər. Onlara ayrı bir kitab endirilməmişdi, şəriət endirilməmişdi. Və sonra şeyx davam eləyir. Və rusulu bəşərun məxluqun. Elçilər, peyğəmbərlər, rasullar yaradılmış olan, məxluq olan bəşərdilər, insandılar. Leysə ləhum min xasaisir rububiyyəti vəl uluhiyyəti şey. Onlarda rububiyyətin və ya uluhiyyətin, yəni Rəbb olmağın və ya ilah olmağın heç bir xüsusiyyəti yoxdur. Qalə Allahu Teala ən nəbiyyi Muhammed sallallahu aleyhi və səlləm və huvə seyyidur rusul. Bütün elçilərin başında olan, ağası olan, həmçinin və ağzamuhum cəhən əndə Allah və Allah yanında hörmət, şərəf barəsində ən uca olan, ən yüksək olan Muhammed sallallahu aleyhi ve sellem barədə Allah Taala buyurmuşdu ki: "Qul la amliku li nafsi naf'an və la darran illa ma şa Allah." De, yəni ey Muhammed de, mən özüm üçün Allahın istədiyindən başqa nə bir fayda, nə də bir zərərə malikəm, sahibəm. "Və la kuntu a'lamul geybə lastakthartu min al-xeyr və ma massani's-su." Və deyir, əgər mən qeybi bilsəydim, onda özüm üçün xeyri çoxaldardım və mənə heç bir pislik toxunmazdı. İn ənə illə nədirun və bəşirun li qovmin yu'minun. Mən iman edən qövm üçün yalnız bir xəbərdar edən qorxudan və müjdəliyənəm. Bu da Əraf surəsi 188-ci ayədir. Burada Allah Taala əmr eləyir öz rəsuluna, Muhammed sallallahu aleyhi və səlləmə ki, sən bunu insanlara de. Yəni, mən Allahın xüsusiyyətlərindən heç bir şeyə malik deyiləm və qeybi də bilmirəm. Yəni, bilsəydim, özümə xeyri də çoxaldardı, mənə bir zərər də toxunmazdı. Mən yalnız Allahın seçdiyi, göndərdiyi bir peyğəmbər və elçiyəm. Və qalə tealə, qul inni lə əmliku ləkum darran və lə rəşədə. Başqa bir ayədə, Cin surəsi 21-ci ayədə Allah Taala buyurur ki, de, yenə də peyğəmbərə sallallahu aleyhi ve sellem xitabən deyir ki, de, Həqiqətən mən heç bir zərərə və yaxşılığa, yəni xeyrə malik deyiləm. Qul inni lən yücirani minallahi əhəd. De ki, məni Allahdan heç kim qoruya bilməz. Və lən əcidə min dunihi mültəhədə və ondan başqa bir sığınacaq pənah yeri də tapa bilmərəm. Bu da 22-ci ayədə. Və təlhəqquhum xasaisul bəşəriyyə və elçilərdə, peyğəmbərlərdə bəşərliyin, insanlığın xüsusiyyətləri var. Minəl maradı vəl-məuti vəl-həcədi ilə ta'ami vəl-şərab
və qeyri dəlik. Bu bəşərliyin xüsusiyyətləri də nədir? Xəstəlik onlara üz verir, həmçin onlar ölürlər, yeməyə ehtiyacları olur, içməyə ehtiyacları olur və s. Qalə Allah-u Teala ən İbrahim aleyhissalatu və səlam fi vasfihi li Rabbihi Teala və Allah Teala bizə bildirir ki, İbrahim aleyhissalam Rəbbini vəsf edəndə belə demişdi, وَالَّذِي هُوَ يُطْعِمُنِهِ وَيَسْقِينَ Məni yedizdirir və içizdirir. وَإِذَا مَرِضْتُ فَهُوَ يَشْفِينَ Və mən xəstələnərəmsə, o mənə şəfa verir. وَالَّذِي يُمِيتُنِي ثُمَّ يُحْيِينَ Və məni öldürür və sonra da dirildir. Yəni, bu xüsusiyyətlər hamısı Allah Taalaya aiddir və İbrahim əleyhissalam onu belə vəsf edir. Bu da Əş-Şüara surəsi 79-cu ayədən 81-ci ayəyə qədər. Və qalə nəbiyyə sallallahu aleyhi və səlləm, İnnəmə ənə bəşərun mitlükum, ənsə kəmə tənsəun, fə idə nəsitu fəzəkkiruni. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən yalnız sizin kimi, sizin mislinizdə olan bir bəşərəm, insanam, unuduram. Necə ki, siz unudursunuz. Və mən əgər unutsam, mənə xatırladın, mənim yadıma salın. Fikir verirsiniz, peyğəmbərlər özlərindən Allahlığı, Rəbliyi, ilahlığı inkar edirdilər. Onun xüsusiyyətlərini özlərinə inkar edirdilər və insanlar bildirirdilər ki, mən yalnız sizin kimi bir bəşərəm, sizin kimi yiyirəm, içirəm, unuduram və s. Və məni, yəni Allaha tay tutmayın, lakin mən Allahın seçdiyi və sizə göndərdiyi bir təbliğ edən, qorxudan və müjdələyən bir elçisiyəm. Bütün peyğəmbərlər, elçilər bunu deyərdilər öz qövmlərinə. وَقَدْ وَصَفَهُمُ اللَّهُ تَعَالَى بِالْعُبُدِيَّةِ لَهُ فِي أَعْلَى مَقَامَاتِهِمْ وَفِي سِيَاقِ الثَّنَاءِ عَلَيْهِمْ Və şeyx sonra deyir ki, Allah Taala öz elçilərini, öz peyğəmbərlərini onları ən uca məqamlarında, onlara tərif edərkən ubudiyyə ilə, yəni onların Allaha qul olması ilə zikr edir. Yəni, elçilərin Allaha qul olması onların ən yüksək məqamı və ən tərifli bir xüsusiyyətidir ki, onlar Allaha lazım olduğu kimi qul olublar. Fəqalə Teala fi Nuhin sallallahu aleyhi və səlləm, İnnəhu kənə əbdən şəkura və Allah Teala Nuh aleyhissalam barədə İsra surəsi 3-cü ayədə buyurur ki, o şükr edən bir qul idi. Və qalə fi Muhammedin sallallahu aleyhi və səlləm, Muhammed sallallahu aleyhi və səlləm barədə deyib ki, Təbərəkəlləzi nəzzələl Furqanə alə əbdihi liyəkunə lil-ələminə nəzirə. Əl-Furqan surəsi 1-ci ayədə Aləmləri xəbərdar edən olsun deyə Furqanı öz quluna nazil edən, yəni Qurani kərimi öz quluna, yəni Muhammədə sallallahu aleyhi və səlləm nazil edən əzəmətli və mükəmməz xeyir-bərəkət sahibidir. Allah Taala özünü tərifləyir bu ayədə, özünün əzəmətli və mükəmməz xeyir-bərəkət sahibi olduğunu bildirir və bildirir ki, o, öz elçisinə, öz quluna onu qul adlandırır. Bu, yüksək məqamda bu ona tərif edərkən onu qul adlandırır Peyğəmbərimizi sallallahu aleyhi ve sellem və deyir ki, ona Furqanı, yəni Qurani kərimi, haqla batilin arasına ayıran kitabı nazil edib. Və qalə fi İbrahimə və İshaqə və Yaqub sallallahu aleyhi və səlləm Həmçinin İbrahim, İshaq və Yaqub peyğəmbərlər barədə buyurub ki, وَذْكُرْ عِبَادَنَا İbrahimə və İshaqə və Yaqubə ulil əydi və əbsar Allahın itayətində qüvvət və bəsirət sahibi olan qullarımız İbrahim, İshaq və Yaqubu zikr et, yəni xatırla. Fikir verirsiniz, burada onları tərifləyir və qullarımız deyir ibadənə. Yəni, Allahın qulları. İnna axləsnahum bi xalisatin zikraddar. Deyir ki, həqiqətən biz onlara xüsusi bir xislət, axirəti xatırlamağı verməklə onları seçdik. Və innəhum indənə ləminəl mustafeynil axyar. Və həqiqətən onlar bizim yanımızda seçilmişlərdən və ən yaxşılardandırlar. Bu ayələr də Sad surəsi 45-ci ayədən 47-ci ayəyə qədər. Və qalə fi İsə ibn Məryəm sallallahu aleyhi və səlləm İn huvə illə əbdun ənəmnə aleyhi və cəalnəhu məsələn li bəni İsrail Zuxruf surəsi 59-cu ayədə İsa aleyhissalam barədə Allah Taala buyurur ki, o yalnız bir quldur, biz ona neymət vermişik və onu İsrail övladları üçün bir misal, bir ibrət eləmişik. Burada da fikir verirsiniz,
İsa aleyhissalamı da qul adlandırır. Onu tərifləmək məqamında. Vəl-imanu bir-rusuli yetedammanu ərbəətə umur. Və sonra da imanın rükunlarında fikir verirsinizsə, hər birində şeyx onları dörd şeyə bölür. Yəni, deyir ki, məsələn, Allaha iman dörd şeydən ibarətdir, mələklərə iman dörd şeydən ibarətdir və həmçinin kitablara iman və burada da elçilərə imanda da deyir ki, o özündə dörd şeyi əhatə eləyir, ona dörd şey daxildir. Əl-əvvəl, birincisi, Əl-imanu bi ənnə risalətəhum haqqu minallahi tealə. Birincisi odur ki, iman etməlisən ki, onların risaləti, yəni onların rəsulluğu, elçiliyi Allahdan olan haqdır. Fəmən kəfərə bir risaləti vahidin minhum, fəqəd kəfərə bil cəmiə. Və kim ki, onların birinin risaləsinə küfr edərsə, qəbul etməzsə, onda hamısına küfr etmiş olur. Biz deyirik ki, peyğəmbərlərin, elçilərin hamısına iman etmək vacibdir və imanın rükunlarındandır. Ona iman etməyən, bütün elçilərə iman etməyən müsəlman ola bilməz. Və həmçinin də onu da demək lazımdır ki, onlardan yalnız birini inkar edən, birinə küfr edən, hamısına küfr etmiş kimidir. Kəmə qaləllahu tealə, kəzzəbət qavmu Nuhinil mursəlin. Əş-Şüara surəsi 105-ci ayədə Allah Taala necə ki buyurur, Nuh qövmü elçiləri yalanladılar. Fəcəaləhumullahu mükəzzibinə li cəmi'ir rusul, mə ənəhu ləm yəkun rəsulun qeyruhu xinə kəzzəbuh. Və fikir verin, bu ayə dəlildir ki, bir peyğəmbərə, bir elçiyə küfr edən hamısına küfr etmiş sayılır. O da niyə görə? Çünki fikir verin ki, burada Allah Taala onları bütün elçilərə, yəni deyir ki, kəzzəbət qavmu Nuhinil mursəlin, demir ki, ar-rasul, yəni bir elçiyə, yəni Nuh'a küfr etdilər, onu yalanladılar demir, deyir ki, elçilərə küfr etdilər. Halbuki o zaman ondan başqa bir elçi yox idi, yəni Nuh əleyhissalam ilk elçidir, ondan başqası yox idi ki, Allah Taala onu nəzərdə tutaraq desin ki, elçilərə küfr etdilər və ya elçiləri təkzib elədilər. Yalnız bir dənə Nuh əleyhissalam idi və tək ona küfr etməklə, tək onu yalanlamaqla Allah Taala onlar barədə dedi ki, elçiləri yalanladılar. Və alə hədə fənnəsara ləzina kəzzəbu Muhammedən sallallahu aleyhi və səlləm və ləm yətbəuh humul mükəzzibunə lilməsih ibn-i Məryəm qeyru müttəbiinə ləhu eydə. Deyir ki, və ona görə də nəsranilər, xristiyanlar, hansılar ki, Muhammədi sallallahu aleyhi və səlləm yalanlayırlar və ona ittiba etmirlər, ona tabi olmurlar, yəni onu peyğəmbər kimi qəbul eləmirlər, onlar həmçinin İsa ibn-i Məryəmə də küfr etmiş olurlar, onu da qəbul etməmiş olurlar, ona da tabi olmamış olurlar. Ləziyyəmə ənəhu qəd bəşşərahum bi Muhammedin sallallahu aleyhi və səlləm. Ələ xüsus da İsa aleyhissalam Muhammed sallallahu aleyhi və səlləm gəlişi ilə müjdəliyib onları. Bilirsiniz ki, İncildə və Tövratda əslində müjdələr olub sonuncu peyğəmbərin Muhammedin sallallahu aleyhi və səlləmin gəlməsi barədə. Lakin sonradan onu təhrif eləyiblər. Və lə mənəli bişarətihim bihi illə ənəhu rəsulun iləyhim. Və deyir, əgər o onlara elçi olmasaydı, Muhammed sallallahu aleyhi və səlləm xristiyanlara və yahudilərə də elçi sayılmasaydı, onda onların peyğəmbərlərinin Muhammed sallallahu aleyhi və səlləmin gəlməsi ilə öz qövmlərini müjdələməsinin bir mənası qalmazdı. Yunqizuhumullahu bihi minəd-dalalə. Allah Taala onun əli ilə onları zəlalətdən qurtarır. Yəni, Muhammed sallallahu aleyhi və səlləm həmçinin onlara da göndərilmiş elçidir və onları da zəlalətdən qurtarır. Yəni, Allah onun səbəbi ilə onları da zəlalətdən qurtarır. Və yəhdihim ilə sıratın müstəqim və onları da Peyğəmbər sallallahu aleyhi və səlləmin əli ilə Allah Taala düzgün yola yönəldir. Bu belə olmasaydı, onda Musanın və İsanın öz qövmlərini Muhammed, Əhməd, sallallahu aleyhi ve sellemin gəlişi ilə müjdələməsi mənasız və yersiz olardı. Onlara da vacibdir ki, Muhammed sallallahu aleyhi ve sellemə o gəldikdə iman etsinlər və ona tabi olsunlar, onun dinini qəbul eləsinlər. Və keçən dəfəki dərslərdən birində də demişdik ki, əgər bunu edərlərsə, onlar müsəlman sayılarlar, Allah yanında düzgün dində olan sayılarlar, lakin etməzlərsə, necə ki hədisdə keçmişdi, onda onlar cəhənnəm sakinləri olarlar.
Və bununla da şeyx bizə bildirdi ki, bir peyğəmbərə, bir elçiyə küfr etmək, birini yalanlamaq bütün elçiləri küfr etmək kimidir. Ona görə də nəsranilər də Məhəmməd sallallahu əleyhi və səlləmi qəbul etmədiklərinə görə heç İsa əleyhissalamı da qəbul etmiş sayılmırlar. Sonra deyir, əs-səni, yəni bu birinci idi. İndi ikinci şey, yəni ki, peyğəmbərlərə, elçilərə imana daxil olan ikinci şey, əl-imanu bimən əlimnə əsməhu minhum bismi. Misli Muhammedin və İbrahimə və Musa və İsa və Nuh əleyhimussalatu vəssalam. Və imanın o biri rükunlarında olduğu kimi, burada da ikinci odur ki, onlardan adlarını bildiyimizə adıyla iman etmək. Və misal gətirir burada şeyx, məsələn, Muhammed, İbrahim, Musa, İsa, Nuh, bunların adlarını və bundan başqa da bir çox peyğəmbərlərin adlarını bilirsiniz ki, biz bilirik, Allah Taala bizə öyrədib, əleyhimussalam. Və və həuləl xamsətuhum ulul əzm minər rusul. Və bu beşi elçilərdən ulul əzm adlandırılır. Və bu beşi ən yüksək məkana, məqama malikdir. Ən, yəni, ən böyük elçilər, peyğəmbərlər sayılır. Ulul əzm deyilir bunlara. Və qəd zəkərəhumullahu tealə fi məvduəyni minəl Qur'an. Və Allah Taala bu beş peyğəmbəri, ulul əzmi, iki ayədə, Quran-Kərimdə iki yerdə zikr edib. Fi qavlihi və iz əxəznə minən nəbiyyinə misaqahum və minkə və min Nuhim və İbrahimə və Musa və İsa ibn Məryəm. Birincisi Əhzab surəsi 7-ci ayədədir ki, Allah Taala buyurur ki, o zaman ki biz peyğəmbərlərdən əhdlərini aldıq səndən, Nuhdan, İbrahimdən, Musadan və Məryəm oğlu İsadan. Fikir verirsiniz, burada beşinin də adını çəkir. Yəni beşini də zikr edir, daha doğrusu. Və qavluhu şəra'a lakum minəddini mə vassa bihi Nuhan vəlləzi əvhayna iləykə və mə vassayna bihi İbrahimə və Musa və İsa ən əqimuddinə və la tətəfərraqu fih. Əş-Şura surəsi 13-cü ayədə Allah Taala buyurur ki, o, yəni Allah, Nuh'a tövsiyə etdiyini, sənə vəhiy etdiyini, İbrahimə, Musaya və İsa'ya tövsiyə etdiyini sizin üçün dində şəriət etdi. Dinə, yəni bu şəriət etdiyi nədir? Bütün peyğəmbərlərə dinə riayət edin və onda parçalanmayın, yəni dində parçalanmayın. Bu ayədə də fikir verirsiniz, bu beş peyğəmbərin, bu beş böyük rəsulun, rəsulların adları çəkilir. Sonra da şeyx deyir ki, və əmmə mən ləm nə'ləm isməhu minhum, fənu'minu bihi icmələ. Onlardan elələri də var ki, onlar çoxdur, onların biz adlarını bilmirik. Adlarını bilmədiklərimizi də mücməl olaraq biz nə edirik? İman edirik. Bilirik ki, Allah da hər qövmə peyğəmbər elçi göndərib, lakin onlardan onun adını bilmirik və ya onun barədə nəsə bilmiriksə, o demək deyil ki, onu inkar eləməliyik. Qala Allahu Teala, وَلَقَدْ أَرْسَلْنَا رُسُلًا مِنْ قَبْلِكَ مِنْهُمْ مَنْ قَصَصْنَا عَلَيْكَ وَمِنْهُمْ مَنْ لَمْ نَقْصُصْ عَلَيْكَ. Ğafir surəsi 78-ci ayədə Allah Taala buyurur ki, biz səndən öncə elçilər göndərdik. Onlardan elələri var ki, onlar barədə sənə danışdıq və elələri də var ki, onlar barədə sənə danışmadıq. Bu ayədə də başa düşürük ki, elələri var ki, biz o barədə bilmirik. Onlar barədə bilmirik, çünki Allah Taala Peyğəmbərə sallallahu aleyhi və səlləm onlar barədə danışmayıb. Bu ikincisidir. Sonra üçüncüyə keçir şeyx. Əs-səlis təsdiqü mə sahə ənhum min əxbərihim. Onların xəbərlərinin səhih olanlarına, yəni onları doğrulamaq, onları təsdiq etmək. Peyğəmbərlərin xəbərlərini, hansı ki səhih xəbərlərdir, biz bilirik ki, bunlar səhihdir, onları təsdiq etmək. Ər-rabi Əl-əməl bi şəriəti mən ursilə iləyinə minhum. Dördüncü də odur ki, onlardan bizə göndərilənə, bizə göndərilənin şəriəti ilə əməl etmək. Və hum və xatəməhum Muhammedun sallallahu aleyhi və səlləm əl-mursəlu ilə cəmiyin nəs. Və o da bizə göndərilən də kimdir? Bütün insanlara göndərilmiş olan Muhammed sallallahu aleyhi və səlləmdir. Hansı ki o, peyğəmbərlərin və elçilərin sonuncusudur. Yəni, fikir verirsiniz, üçüncüdə deyir ki, peyğəmbərlərin səhih olan xəbərlərinə inanmaq, yəni onları təsdiq etmək, yəni
Allah Taala Qurani-Kərimdə onlar barədə bizə xəbər verirsə və ya Tövratda, İncildə və s. Nazil olmuş, yəni indi mövcud olan xəbərlər peyğəmbərlər barədə, həmçinin onları hansı ki Quran onları təsdiqləyir və ya səhih hədislər onları təsdiqləyir və biz bilirik ki onlar səhihdir. Biz onları təsdiqləməliyik, onlara iman etməliyik. Hə? Bu üçüncü idi. Lakin dördüncü də nədir? Əməl etmək isə şəriət hökmlərini nəzərdə tutur. Şəriətin ilə əməl etmək isə hansı ki bizə göndərilib, onun şəriəti ilə vacibdir əməl etmək. O da Muhammed sallallahu aleyhi və səlləmdir. Və həmçinin bütün insanlar o gəldiyindən sonra onlara vacibdir ki, bütün insanlara onun şəriəti ilə əməl etsinlər. O namazı necə qılmağı əmr eləyibsə, elə namaz qılmaq və başqa ibadətləri. Qalə Allahu Teala, فَلَا وَرَبِّكَ لَا يُؤْمِنُونَ حَتَّى يُحَكِّمُكَ فِي مَا شَجَرَ بَيْنَهُمْ ثُمَّ لَا يَجِدُوا فِي أَنفُسِهِمْ حَرَجًا مِمَّا قَضَيْتَ وَيُسَلِّمُوا تَسْلِيمًا. Ən-Nisa surəsi 65-ci ayədə Allah Taala buyurur ki, Rəbbinə and olsun ki, onlar öz aralarında baş vermiş ixtilaflarda səni hakim tutub, sonra özlərində sənin hökmündən bir narahatçılıq tapmayıb, tam təslim olmayana qədər iman etmiş olmazlar. Fikir verirsiniz, burada Allah Taala and içir özünə və bildirir ki, insanlar İxtilaflarda, aralarında baş vermiş şeylərdə səni, yəni Muhammədi sallallahu aleyhi ve sellem hakim tutmayınca və onun verdiyi hökmdən tam razı qalıb, tam təslim olmayınca iman etmiş sayılmazlar. Və bununla da şeyx bu dörd şeyi burada bitirir və sonra da səmərələrinə keçir. Peyğəmbərlərə, rəsullara iman etməyin səmərələrinə keçir və deyir ki, وَلِلْ اِمَانِ بِالرُّسُلِ ثَمَرَاتٌ جَلِيلَ مِنْهَا Elçilərə iman etməyin. Böyük səmərələri var. Onlardan əl-ulə, birincisi, əl-ilmu bi rəhmətilləhi tə'alə və inayətihi bi ibadih. Birincisi, keçən dəfəkilərdə də olduğu kimi odur ki, biz Allahın öz qullarına necə rəhimli olduğunu və necə onların qayğısına qaldığını öyrənirik. Həythu ərsələ iləyhimur rusul, çünki o öz qullarına peyğəmbərlər, elçilər göndərib, liyəhduhum ilə suratilləhi tə'alə, وَيُبَيِّنُوا لَهُمْ كَيْفَ يَعْبُدُونَ اللّٰهِ Ne üçün göndərib? Onları Allahın yoluna hidayət etmək üçün, yönəltmək üçün və onlara öyrətmək üçün, izah etmək üçün ki, Allaha necə ibadət etsinlər. Təsəvvür eləyin ki, əgər Allah Taala elçilər göndərməsəydilər bizə, biz necə bilərdik ki, Allaha necə ibadət etmək lazımdır? Doğru yol nədir? Haqq nədir? İnsanlar bunu elçilər olmadan bilməzdilər. Lənnəl aqləl bəşəriyyə çünki bəşərin ağlı, insanın ağlı lə yəstəqillu bi mərifəti dəlik bunu öyrənməkdə tək ola bilməz, tək öz başına müstəqil olaraq bunu bilə bilməz. Yəni, Allaha necə ibadət etmək lazımdır? Ağıl bunu müstəqil olaraq Peyğəmbər gəlmədən bunu öyrənə bilməz, bilə bilməz. Ona görə də Allahın elçiləri göndərməsi qullarına olan rəhmətindən xəbər verir. Əs-səniyə şükruhu tə'alə alə hədihin ni'mətil kubra. İkinci səmərəsi, ikinci faydası da odur ki, biz bu böyük neymətə görə Allaha şükür etməyi öyrənirik. Bu neymətini görüb Allaha şükrü daha da çoxaldırıq. Əs-səlisə məhəbbətur rusuli aleyhimus salatu və səlam və təğzimuhum və sənau aleyhim bimə yəliqub bihim. Üçüncü fayda da odur ki, biz bunları biləndə, biz peyğəmbərlərə iman gətirdikdə, biz peyğəmbərlərə iman gətirdikdə onları sevirik, onları təzim edirik, yəni əzəmətli tuturuq və onlara layiq olan şəkildə səna edirik, tərif edirik. Ənnəhum rusulullahi tə'alə, çünki onlar Allah Taalanın elçiləridir. Və ənnəhum qamu bi ibadətihi və təbliği risalətihi və nusxi li ibadih. Və çünki onlar Allaha ibadət edirdilər, onun risaləsini, onun şəriətini, dinini insanlara çatdırıb təbliğ edirdilər və insanlara nəsihət edirdilər. Bunları görə də biz onları sevirik və əzəmətləndiririk. وَقَدْ كَذَّبَ الْمُعَانِدُونَ رُسُلَهُمْ زَعِمِينَ أَنَّ رُسُلَ اللَّهِ تَعَالَى لَا يَكُونُونَ مِنَ الْبَشَرِ Sonra da şeyx deyir ki, bəzi inatçılar öz onlara göndərilmiş elçilərinə küfr etmişdilər, onları yalanlamışdılar
və onların da iddiası nə idi? Onlar deyirdilər ki, Allahın göndərdiyi elçilər bəşərdən, insanlardan ola bilməz. Və qəd zəkər Allahu Teala hədə zəm. Allah da bu iddianı zikr edib, Quran-ı Kərimdə zikr edib və abtaləhu və onu batil edib, ona rədd verib, batil edib bi qavlihi subhanəh və mə mənə annəsə ən yu'minu iz cəəhumul hudə illə ən qalu əbəəsəllahu bəşərər rəsulə. Allah Taala Əl-İsra surəsi 94-cü ayədə buyurur ki, insanlara hidayət gəldikdə onlara iman etməyə yalnız Allah elçi olaraq bəşərmi göndərib deməkləri mane oldu. Sonra da növbəti ayədə buyurur ki, قُلْ لَوْ كَانَ فِي الْأَرْضِ مَلَائِكَةٌ يَمْشُونَ مُطْمَئِنِّينَ لَنَزَّلْنَا عَلَيْهِمْ مِنَ السَّمَاءِ مَلَكَ الرَّسُولَ Allah Taala buna rədd olaraq buyurur ki, de, əgər yerdə rahatlıqla gəzən mələklər olsaydı, onlara göydən elçi olaraq mələk göndərərdik. فَأَبْطَلَ اللَّهُ تَعَالَ هَذَا الزَّعْمِ Sonra şeyx deyir ki, فَأَبْطَلَ اللَّهُ تَعَالَ هَذَا الزَّعْمَ بِأَنَّهُ لَا بُدَّ أَنْ يَكُونَ الرَّسُولُ بَشَرًا Və sonra Allah Taala bu iddianı, yəni batil eləyir və bildirir ki, labüddür ki, mütləq insanlara göndərilmiş elçi bəşərdən olmalıdır, özlərindən, insanlardan olmalıdır. لَأَنَّهُ مُرْسَلٌ إِلَى أَهْلِ الْأَرْضِ وَهُمْ بَشَرٌ Çünki o, yer əhlinə göndərilib və onlar da bəşərdirlər, insanlardırlar. وَلَوْ كَانَ أَهْلُ الْأَرْضِ مَلَائِكَةً لَنَزَّلَ اللَّهُ عَلَيْهِمْ مِنَ السَّمَاءِ مَلَكًا رَسُولًا Və əgər deyir, yer əhli mələklər olsaydı, onda Allah Taala onlara elçi olaraq göydən mələk göndərərdi. لِيَكُونَ مِثْلَهُمْ Onların mislində olsun deyənə, onlar kimi olsun deyənə. وَهَاكَذَا حَكَ اللَّهُ تَعَالَى عَنِ الْمُكَذِّبِينَ لِلرُّسُلِ Allah Taala bu ayələrdə bildirir ki, elçilərə iman etməyənlər, onları yalanlayanların hüccəti, yalandan bəhanəsi o idi ki, Allah bizə elçi olaraq insan göndərə bilməz. Yəni, bəşər göndərə bilməz. O da bizi kimi biridir. O bizə Allah tərəfindən göndərilmiş elçi necə ola bilər? Allah elçi göndərirsə, o mələk olmalıdır. Aydındır. Lakin Allah da onlara rədd eləyir. Onların bu iddiasını batil eləyir ki, siz yer əhli, bəşər olduğunuza görə Allah da Allah sizə elçini bəşərdən göndərir. Əgər mələklər olsaydı, onda onlara mələk göndərərdi. Və sonra da başqa bir ayədə Allah da Allah buyurur ki, İn əntum illə bəşərun mithlünə türiduna ən tasudduna əmmə kənə yəbuduna fəəduna bi sultanin mubin. Allah da Allah yenə də bu elçiləri inkar edənlər barədə buyurur ki, onlar demişdilər ki, elçilərə, siz bizim kimi bir bəşərsiniz. Atalarımızın ibadət etdiklərindən bizi yayındırmaq istəyirsiniz. Yəni, onlar belə deyərdilər elçilərə. Belə halda bizə açıq aydın dəlil, yəni möcüzə gətirin. Fikir verin, nə deyirdilər? Peyğəmbərləri inkar edənlər öz peyğəmbərlərindən bunu deyirdilər. Deyirlər, siz də bizi kimi insansınız, yəni biz sizə inanmırıq. Siz bizə gəlib deyirsiniz ki, atalarınızın ibadət etdiklərindən çəkinin. Bu halda bizə möcüzə verin, möcüzə göstərin, inanaq. Qalət ləhum rusuluhum إن نحن إلا بشر مثلكم ولكن الله يمن على من يشاء من عباده وما كان لنا أن نأتيكم بسلطان إلا بإذن الله Sonra növbəti ayədə də Allah Taala həmən elçilərin cavabını bizə nəql edir ki, elçiləri onlara dedilər, biz sizin kimi bir bəşərik, lakin Allah qullarından istədiyinə lütf edir, yəni nemət verir. Biz yalnız Allahın izni ilə, yəni Allahın izni olduqda sizə dəlil, möcüzə gətirə bilərik. İbrahim surəsi 10-cu, 11-ci ayələrdir bunlar. Yəni burada elçilər onlara belə cavab verir ki, bəli, biz də sizə kimi insanıq, bəşərik, lakin Allah da Allah öz qullarından, insanlardan bəzilərinə fəzilət verir, neymət verir və onları seçir, digərlərinin üzərinə elçi, peyğəmbər göndərir və biz də özümüzdən sizə bir möcüzə göstərə bilmərik. Yalnız Allah izin verərsə, Allah istəyərsə, bizim əlimizlə sizə möcüzələr göstərər. Və bununla da Şeyx İbn Üseymin Rahiməhullah elçilərə iman barədə müxtəsar olaraq danışmağına dam verir, yekunlaşdırır. Allahdan istəyirəm ki, Allah da Allah bizim oxuduqlarımızı bizim üçün və bizdən sonrakılar üçün faydalı etsin və bizim oxuduqlarımıza, öyrəndiklərimizə
bərəkət versin və bizi onun kamil olan dinini öyrənən əsil elm tələbələrindən etsin. Vallahu ələm və sallallahu və səlləmə alə nəbiyyinə Muhammed.